Bax, mən gəlirsəm pis olacaq. Çıx get burdan. Qanacaqlı zombilərdən kim qalıb? Kim qalıb? 2 saat hürür altında. Hamıya salam uşaqlar, mən Zəkəm İstəyirzəkə. Bugün sizlərdən yeni bir dislike videosu ilə qarşı qarşıyayıq. Nə qaracaq bugün? Yadınızda isə Rice bizə antizit verməmişdi. Bir qutu verməli də vermədi. Onu o bir bölümdə demişəm. İndi biz də görə bilər nə eləyəcəkdi, verəcəkdi. Bracken zəng elədi. Kulenin qırıldığını, yəni qırıldığını, qırılırlar. İndi qırılırlar kulədə. Antizit olmadığına görə. Və biz də indi antizit axtarmalıyıq. Antiziti də bizə Rice verməlidir. Yəni Süleyman. Süleymanın indi bir iki görəvini eləyəcək. Bracken mənə zəng elib onu dedi ki, yəni burada hamı dəhşət içində. Testap biz də eləyirik. Əlimizdən gələni eləyirik. 2 qutu verəcək. Bu qədər keçdi videoya. Ha, bunlara bax. Bax, cəmat deyir, qızlar məni istəmir. Və mənim dalımca 4 dənə, 5 dənə qız qaçır. A kişi, mən sonra deyirsiz, zəkanı heç kim istəmir. Bu əslində şeylər yan görəvdir, annələr görür. Dedim bir dənə də yan görəv eləyək, nə olar ki, nə olar ki, eləməyək. Görəv nədir? Bax, qapı döyürəm. Qaz, qaz. Qazın mekanını, qazı tapmalıyam. Hə, tamam. Ya belə buran var hələ. Qaz. Hə, qaz. Əgər ana xoşbəxt deyilsə, heç kim xoşbəxt deyil. Buna görə də ananı xoşbəxt etsən, yaxşı edərsən. Qazi. Mənim də. Adlarımız eynidir. Video mağazasından gəlirsən? Yox, mənim adım Crane-dir. Burada nə danışdığımı heç özüm də bilmirəm. Ona görə də buranı səsləndirməyə demirəm. Siz yenə də videonu bəyənin. İçəri girə bilərəm? Yox, bu ola bilməz. Mümkün adı yoxdur. Bu anaları özəl gündür. Bu gün analar günüdür. Və dünyanın ən vacib günüdür. Video mağazasından gəlirsən? Niyə bunu məndən tez-tez soruşursan? Çünki mənə haqqımda olan filmi gətirməlisən. Adı Carly-dir. Və film tamamilə mənim haqqımdadır. Nə qədər ağıllı olduğum haqqındadır. Bax, Qazi. Sənə filmi gətirsən, məni içəri alacaqsan? Əlbəttə. Bizlə bərabər izləyə bilərsən. Bugün analar günüdür. Və ana xoşbəxt deyilsə, heç kim xoşbəxt deyil. Oh, ayrıca, şokolad da istəyir. Ana şokolad da istəyir. Dayan, çox oldu. Qazi ilə dirəşmə heç şey yaramaz. Aptekdəkilər belə deyirdi. Ha, bu nədir? Biz... Bunlar məni lap çuma eləyib. Allah qəb, deyirəm, çikolata tap, get film tap. Dəlinin biri hər gün annələr günü hesab. Gedib çikolata tapmağa, gedib yatıb səhər dursam, daha rahat olacaq. Aa, buna bax, nə? Salam qoy, nəsə sayın. Hayırlı növbətlər. Gedib... Aa, ay, zamanə pisdir. Ay, kişi. Aba... Hədə, ay, nədir pişkirsən? Nə olub, nə olub pişkirsən? Burada yetimi döyürlər. Öldürməyin, ə, yetimdir. Nə olsun yetimdir, öldürməlisiniz onu. Həşəllər, məkana gəldim, məkan buradır. İndi yuxarı çıxmalıyam, yəqin yuxarıda ya çikolata burada var, ya da ki qutunu da axtara, nəsə olar içində. Spray. Tamam, buradadır. Oba, köhnə parkurculardan kim qalıb? Ha, düşüb dalıma, itim biri. Dönüb buna bir dənə vuracağım, haradasa nə, şərəf səfin gəlirlər bir ya. Buranı mı açmalıyam? Hə, buranı açmalıyam. Bət cındır, nə istəyirsiniz, dənə məndən, hə? Qullara baxım. Oha, buna bax hələ. Görüm, çikolata, çikolata, çikolata axtarım, qaqa. Dalımdadır, hiss elədim. Baxım hələ. Qaçır onu, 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 qaçır. Düşük. Vaç salam! Dim biriyim. Məni köşə, şalar sıxışdırdılar, bax. Bəlkə heç yoxdur. Çikolata tapdım, ay şükürlər olsun, hə? O, salam! Rədd olun. Kim biriyid? Elə buradan da filmi götürərəm yəqin ki. Nə oldu? Bunun qapısı anə? Aa, burada qapını kamuflu eləyiblər. Bu nədə? Köhnə oğurlardan kim qaldı, qaqa? Kim qaldı, bir dənə görmə. Ay, sənin mən... Anə, ap! Rəhət ol, ə, burada. Qapını bağla, qapını bağla. Yavaşacaqlar, bax. Haradadır, ə, bu? Öl dənə sən, hə, yığdın cəmatı. Alarma, bax hələ. Öl dənə, ölmür, buna bax, buna ölmür. Ayda, alarm da çalır, şalar, bunu bağla. Kapan, axtar. Ah, nədir, bu nədir, kim vurur məni? Ah, bir insan nə qədə ölər, hə, bir insan bir oyundan nə qədə ölər. Bir dənə mən onu izahını eləyin. Mən də rahat gedim bu dünyadan. Filmi mən aradan tapım, hə. Çikolatanı da göstərmirdi bu film. Gəcə.
Hayda, köhnə cinlərdən kim qaldı əslan, fırla. Qapını açmağıma bax hələ. Otlasda belə qapı açmıram, kişi. Qaç. Şəhər gedək, orada şey eləyərəm. Videonu davam etdirərəm, yəqin çox uzun gedəcək. Çox uzun incə bir yoldayım. Aman, qazinin yanlardan girim. Baba, bak, şərəfsizlərə. Vurmalısan, vurmalısan, mümkünatı yoxdur başqa cür, vurmalısan. Tullan, dənə tullan, sən də ölməksin, elə. Gəl, qazi, haradasan, qaqa. Qazi. Evet. Al demək istədilər. Right. Hey, then I'll just let myself in through the roof. Bu nədir, ha? Bu buraxmır bizi. Başa düşmədim, ha? Bu nə, bu nə deməkdir, ha? Gözlə, çatı yerdən çıxacam mən. Aa, şükür, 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 qardaş, şükür. Axırıcı çıxdım. Hər bu oyunda, oyun yaxşıdır, ha? Hər oyunda öləndə heç bir şey bitməməyinə rağmən mən hər öləndə mən oyundan əvəsim soyuyurdu. Bezdim, nə qədər adam ölər, hə? 500 dəfə ölmüşəm oyunda. Video 8-ci dəqiqəsində idim, mən başlayanda öldüm, öldüm 20-ci dəqiqəsində mi? Tamam, az qala düşəcəkdim, ayırı. Tamam, görəm evimizdə nəsə var, uğurayım. Sandıq var, niyə yoxdur, hər şey. Hello, Gazi. Şşşş, the movie is on. Mama's watching. World. Dünyanın ən yaxşı anası. Ayda. Demək ki, anam da zombiyə dönüşüb. Is mama happy? Mama's real happy. Gazi got her chocolates and a movie. Then I'm gonna take some medicine to help my friend. Well, okay. Oh, mama stopped getting seizures when her head turned into a pumpkin. There on the table. Yeah, thanks, Gazi. Gazi make everybody happy. Aga, aga. Aga. Elə burada da sonlandıram. Bura qədər izlədiyiniz üçün təşəkkür edirəm. Bura qədər izlədiyiniz üçün yəqin ki, videonu bəyənmirsən. Videonu bəyəndinizsə əgər, özün bəyəndinizsə artıqdan bəyəniyə bas və yorum yazaraq mənə dəstək göstərə bilərsən. Sağ ol, salamat qalın.